Hər kəs salam dostlar, mən Rəşad. Bu videoda çoxdandır gözlədiyiniz ucuz bahalı videosunu çəkirəm. Bu videoda isə iftar menyularını qarşılaşdıracağıq. Mənim bildiyimcə iftar menyularının ortalama qiyməti 15-20 manat olur. Amma internetdə bir restoran gördüm. Həmin restoranda iftar menyusunun bir nəfərliyi qiyməti 50 manat idi. İndi isə ucuz iftar menyusu ilə bahalı iftar menyusunun fərqinə baxacaq. Baxaq görək arasında nə kimi fərqlər var. Mənə maraqlı olan 50 manatlıq iftar süfrəsində nələrin olacağıdır. Ucuz menyunun qiyməti isə 3.90-adır. O da mənə həqiqətən çox maraqlıdır. Çünki biri çox ucuzdur, biri də çox bahalıdır. İndi isə gedirik ucuz iftar menyusunu yeməyə. Həmin restoran da yaxındır. Gedək baxaq, bizi nə qarşılayacaq. Və hal-hazırda gəlmişik Hellsuite Bakuya. Ucuz iftarı burada eləyəcəyik. Bu menyunun qiyməti 3.90-dır. Cəmi 3.90, yəni qabağımda gördüyünüz hər şey 3.90-a. Və onu da deyim, buradakı olan menyu gündən günə dəyişir. Məsələn, bu gün gəldiniz, burada mərci gördünüz. Sabahsı gün yayla subu görə bilərsiniz və ya başqa-başqa. İndi isə istəyirəm qabağımda olan menyunu sizə təqdim eləyim. Bir dənə burada mərci subu var. Bir dənə boşqabın içində çoban salatı, toyuq file və düyü var. Ondan sonra da bir dənə belə tam ortada olan 4 dənə xurma, sonra da limon və su var. Məsələn, belə bir menyunu moldan almaq istəsəz, azı 8-9 manat olacaq. İndi isə bunun dadına baxaq görək, dadı necədir, həqiqətən o pula dəyirmi? İlk öncə başlayaq su ilə orucu açmağa. Bismillah. Başlayaq xurmanın dadından, yəni xurmanın dadını heç nə deyəmərəm, çünki bu bir xurmadır. Mərci subundan başlayayım. Dadı biraz mərci subundan biraz fərqlidir normal yediyimizdən, amma daha yaxşıdır. Çörək də var burada, onu da yeməyi yadından çıxartmışdım, onu da yiyeyim. İndi isə mərci subundan sonra ikinci ana yeməyə keçək. İndi isə toyuqdan başlayayım. Ətdir də ən azından, yəni 3.90 versi içində ət var. Məncə toyuğu belə qoymaqdansa, çoban salatı ilə qarışdırsalar daha yaxşı olar. Ya da bunu belə bölüb yeməlisiniz, çünki bunu belə tək yiyəndə dadı elə də yaxşı olmur. Düyünü də yiyinmir. Düyü də çox quru yiyib. Baxaq görə yiyib qutarandan sonra doyacaq mı, yoxsa yox. Normal bildiyimiz iftardan biraz daha yüngüldür. Məsələn, gəlib 3.90 verib burada, nəvindülət falan gözləməyin. Əgər sağlamlığınıza önəm verirsinizsə, biraz idman edirsinizsə falan gəlib yiyə bilərsiniz. Amma belə ailəvi gəlib iftar eləmək üçün deyil. Doymaq cəhətdən də belə tam belə maks doyuzdurmur, amma yaxşıdır. Sabah gedib bahalı iftar eləyəcək. Baha görək, ucuz ilə bahalı arasında nə kimi fərqlər olacaq. Və indi isə gəlmişik baha iftar eləməyə, Private Bakuya. Baxaq görək, 50 manata bizi nə qarşılayacaq. Və hal-hazırda baha iftar etmək üçün Private Bakuya gəlmişik. İndi isə istəyirəm sizə menyunu göstərəm, menyuya nələr daxildir. Ucuzda olduğu kimi içində bir mərci subu var, bu standart sub mütləq olmalıdır. Sonra içində belə bir şey var. Bu lavaşın içində bir sasqadır, qızardılmış. Ondan sonra yanında çay var, su var. Bunlar standart şeyləri. Sonra belə bir boşqabın içində bal, pendir, yağ və xurma var. Sonra nə var? Burada çörək var, sonra salat var. Burada yenə bir salat kimi bir şey var, adlarını dəqiq bilmirəm. Sonra burada da, bu dəqiqin şirniyyatdır. Kabinetdə oturmuş hal-hazırda, o da daxildir. İndi isə orucumu açmaq istəyirəm, çünki həqiqətən çox acam. İndi isə xurmanı götürək, pisim ola. Acından əli məsələyək. Öncə başlamaq istəyirəm mərci subundan, baxaq görək onun dadı necədir. Bunlar onsa klasik olur da, mərci subu, hər yerdə mərci subu mənim fikrimcə. Arasına sasıqa qoyub qızardı bunlar da belə. Ramazan ayında oruc tutmağımızın əsas səbəbi az qalmağa öyrəşməkdir və 16 saatin sonunda 50 manatlıq iftar eləmək məncə biraz düzgün deyil. Amma təbii ki, insandan asılıdır da çox pulunuz varsa eləyə bilərsiniz. Burada mən sadəcə menyunun necə olub olmadığını deyəcəm. Qiymət baxımından da özünüz bilərsiniz. Burada sonra adını bilmədiyim salat var.
Bunun dadına baxın. Bu bir nəfərli menyu olduğu üçün indi mən bu salatı boşqaba tökmürəm. Donsa mənim boşqabımdır da. Çox yaxşıdır. Bunun dadını bilirdim əslində. Prosto yadından çıxdı da. Belə bir salat var. Bu da salat deyil. İçində pomidorlar var. Çox açıqlayıcıdır. Dəhşət acı bir şeydir. Həqiqətən bayaq ki, yediyim çox acı idi. Xoşuma gəlmədi. Sonra burada pendir var. Pendirdir, şordur, belə bir şey. İlk dəfə şorun belə yediyini görürəm. Pomidor, xiyar, çoban salatının üstünə 2-3 dənə mayonez falan qoyublar. Yeni italyan salatı eləyiblər. İçində çoxlu otlar var, məsələn kahı var içində. Sonra da pomidor, pendir qoyublar. İndi isə kebabın dadına baxaq. Mənə ən maraqlı olan bax bu hissədir. Sonra burada mənə maraqlı olan bir şey var. Üstündə olan nədir bu? Tam xoşuma gəlmədi bu. Bu nədir? Dadları ümumi yaxşı idi. İftarda bir insanı rahat doyuzdurar. Amma 50 manata gələndə mən şəxsən 50 manat vermərəm buna. Buna 50 manat verməkdənsə ilk menyudan 2 dənə deyərəm 8 manata. Kebab da məsələn qoyduqlarında burada bir dənə cəmi antrikot var. Gözalladıcı şeylər var. Salat dediyim. Yəni burada ümumi olaraq 20 manatlıq bir şey var. Və indi isə bəlkə fikrim dəyişər deyə bütün yeməkləri yiyib qutaracağım. Baxaq görək doyacam mı, doymayacam mı və yiyib qutardım. Son olaraq fikirlərimi bildirmək istəyirəm. Məsələn, bu menyuda olan çox şey sırf belə göz aldatmaq üçün də. Məsələn, bunu yemək olmur. Məsələn, belə bir şeylər var ki, bunlar yemək deyil də. Bunlar sadəcə yeməyin yanına qoyulan bir şeylərdir. Bunları yemək olaraq saymayın. Burada tək yemək 2 dənə kebab var idi orada. Sonra bir dənə də salat var idi. Yəni tək yemək bu da bir dənə təbii ki, mərci var idi. Məsələn, sırf kabinetə görə dəyər, hə, 50 manat vermək olar. O da bu boyda kabinetə 50 manata limitsiz verirlər. Hə, ona yaxşı. Amma mən burada gəlib 50 manat verib iftar eləmərəm. Qəşəng yemək yeyirsiniz, yeyirsiniz. O şot gələndə şey 50 manat da özünüz bildiniz. Və belə bir şey də demək istəyirəm. Siz Ramazan ayında iftarı evdə rahat eləyə bilərsiniz. Amma çox insan iftarda yemək tapmır. Və bu videonun sonunda istəyirəm ki, öz əziyyəti ilə işləyib, maddi imkanı zəif olan insanlara bayram payı verim. Və hal-hazırda dostlar, gördüyünüz kimi qulu ilə bir yerdə küsəcəyik. Salam dostlar. Və arxamızda olan məhsulları öz əziyyəti ilə işləyib, maddi imkanı zəif olan insanlara paylayacaq. Gördüyünüz bu məhsulları 10 nəfərə paylayacaq ki, bu günləri öz iftarlarını daha rahat keçirsinlər. Və bu videonu çəkməkdə məqsəd həm yardım etmək, həm də bizi izləyən bütün izləyicilərin nümunə olmaqdır. Əziz dostlar, təkcə Ramazan ayında deyil, bütün aylarda da maddi imkanı zəif olan insanlara kömək eləmək lazımdır. Məqsədimiz budur yəni. Və indi isə gedirik bu məhsulları paylamağa. Salamun aleyküm, bayramınız mübarək. Çox sağ olsun, yenə bir yerdə. Allah oruc davuzu qəbul olsun, bunu qəbul edin bizdə. Qəbul olsun, neçə bayram var, keçirdəsin. Sağ ol, çox uzun ömür, can sağlığı aldı. Sağ ol, çox sağ ol. Sağ ol. Salam, bibi. Salam. Ramazan ayı ilə əlaqədar bunu sizə gətirmişik, pay kimi. Allah qəbul etsin, Allah canınızı sağ olun. Çox sağ olun. Sağ olun. Salamun aleyküm. Sizə bunu bayramla əlaqəli, Ramazan ayı ilə əlaqəli sizə pay gətirmişik. Bəli, Ramazan ayı. Bunu bizdən qəbul edin. Sağ olun. Sağ olun. Sağ olun. Nuş canlığına. Sağ olun. Sağ olun. Salam bibi. Necəsiz? Bunu Ramazan ayı ilə əlaqədar sizə gətirmişik. Buyurun. Sağ olun. Allah köməyiniz olsun. Allah qəbul eləsin. Köməyə ehtiyac var, harası aparaq? Yox, sağ olun. Özümüz apararıq. Allah yerimizi. Siz bizə veririniz, Allah da sizə verir. Allah müdürünüzün canı sağ eləsin. Allah köməyinizdə olsun. Sağ salamlar. Salamun aleyküm. Əleyküm. Ramazan ayına əlaqəli sizə pay vermək istəyirik. Bizdən qəbul edirsiniz. Buyurun. Allah qəbul edəsin. Sağ ol, sağ ol. Allah uzun ömrünüzü uzun çox sağ ol. Yorulmayasın. Çox sağ ol. Sağ ol. Sağ salam bibi, necəsiz? Çox sağ ol oğlum. Salam. Çox razı. Bunu Ramazan ayına əlaqədar sizə gətirmişik. Bayram payı kimi. Çox sağ olun. İstədiyi iftarı yaxşı keçirəsiz, son görə. Bu işi kim təşkil edib, çox-çox təşəkkür edirik. Çox sağ olun, biz təşkil eləmişik elə hamımız. Sağ olun, çox Allah sağ olun. Sizə uzun ömür, can sağlığı. Sağ olun. Salam, qaqa. Sağ olun. Necəsiz? Sağ olun, şükür. Bunu sizə gətirmişik, zəhmət olmaq olun, qəbul edəsiniz. Allah sağ olun, sağ olun. Sağ olun, çox sağ olun, sizə sağ olun. Salam, aleyküm. Salam, aleyküm. Ramazan ayına bağlı sizə sovqat vermək istəyirik, pay vermək istəyirik. Bizi qəbul edin. Allah sənin sağ eləsin. Allah çox sağ bayramınızı, Ramazan bayramınızı mübarək eləsin. Çox sağ olun. İşlər necə gedir? Yaxşıdır. Şükür Allah'a yavaş yavaş. Çox şükür. Sağ olun. Çox sağ olun. Sağ olun. Allah'a
Ramazan ayındayım. Adres edilmişsin, pay verin. Allah canını sağ eləsin, bunu kim təsir edirsə Allah köməyi olsun. Allah həm bütün avamı eləsin, Allah canını sağ olsun. Salam bibi, necəsiz? Ramazan ayla ilə qədər bunu gətirmişik, istəyirdi qəbul eləyəsiz. Buyurun. Kömək eləmək ehtiyac yoxdur? Yox, sağ olun. Hə, çox sağ olun. Və gördüyünüz kimi dostlar, bu videonun da sonuna gəldik. Bu videoda 10 nəfərə əlimizdən gəldikdə kömək etdik. Əgər siz də bir nəsil olmaq istəyirsinizsə, bir saniyənizə ayrıb like atmaq unutmayın. Sağ olun, salamat qalın, gələcək görüşmək üzrə, özünüzə yaxşı.